Kırışa şifirdi Gazanfermarlı. Köhne dede baba şifirdi. Bu otaq ortadakı otaqdır deyə. Pəncərəsi yoxdur, biraz qaranlıqdır. Bu otaqların da qabağı kömkös tutub deyə gün işıq zəif düşür. Bu otaq da sıvaqlıdır. Üstü betondur, monolit. Elə bir təzə təmir olunur. Təzə tikilib. Git cəhənnəm ol çölə. Bura qarar. Burada sanki heyvan saxlayıblar. Ot var və heyvanların aqrojeniyası. Burada içeride kafe var, hamam tuvalet olup deyəsən orada. Çünkü karanlıkta ona göre girmirəm ki düşməyəcək. Burada da hamam tuvalet var. Qazanfər müəllim, bu betonun keyfiyyəti tam ölüb.
Qəzəmfər müəllim, inşallah ən yaxın aylarda bu evdə sizinlə görüşmək ümidi ilə.